Salam, sabahınız xeyir hər kəsi. Salamlayıram. Yeni iş həftəsində hər kəsə uğurlu bir iş həftəsi keçməyini diləyirəm. Biz isə sizə bu dəfə tamam fərqli bir idman növündən danışacağıq. Bu idman növü kimlər üçün həvəskar hobbi, kimlər üçün məşğuliyyət, kimlər üçün isə peşəkar bir iş kimi sayıla bilər. Çox göstərilməyib. Elə bu minvala da istədik ki, bu idman növü ilə sizi tanış edək. Diving, diving olacaq. Digər bir adı isə dalğıcılıq sayıla bilər. Təbii ki, bu işdə mənə köməkliyə edəcək diving üzrə təlimçi Elsəvər Əliyev. Xoş gördük sizə, Elsəvər. Salam, xoş gəlmişsiniz. Məlim, bu diving, yəni az öncə də vuruladım, kimlər üçün hobbi, kimlər üçün idman növü, kimlər üçün isə məşğuliyyətli bir işdir. İstərdi, ümumi həftə ərzində biz danışacağıq divingə yeni gələnlər, bu idman növünün Azərbaycanda fəaliyyəti, ümumi bir tanış edəcəyik. Elə başlayaq, gələnlər necə bu idman növü ilə tanış olurlar, necə tanış edirsiniz? Yəqin ki, birbaşa formanı geyinib dənizə düşmürlər. Yox, belə deyək də, bu gördüyünüz buradakı, yəni indiki dalğıçılar, bunlar bizim Baku Divers komandasının, yəni komanda üzvləridir. Bunlar artıq uca profesional dalğıçılardır və burada bizim təlim məşq edir. Yəni hal-hazırda belə deyək də, kurs deyil, tanıtım dalışı deyil, təlim məşqdir. Və gördüyünüz kimi də biz burada bugün 6 metrəli hovuzda gedir bunların təlim məşqi. Bizim bu tərəfdəki hovuzumuz 3 metrdir. Daha bir 2 metrəli və 1,3 metrəli hovuzlarımız var ki, kurs keçəndə insan ilk öncə, belə deyim, 3 günlük teoretik hazırlıq keçir. 3 gün teoretik hazırlıq keçir, test imtihanları verir, orada 50 sualdır. 50 sualdan minimum 40 suala düzgün cavab yazmalısın. Yəni, müəllim, mən düzgün anladımsa əgər, bura gələndə ilk olaraq təlimatlar olur, tanış olurlar bu idman növünə, daha sonra ona uyğun imtihanlar verirlər. Bəli, bəli. Yəni insan, belə deyək də, kurs keçir, 3 günlük teoretik kurs keçir və ondan sonra 2 gün praktiki kurs keçir ki, həmən o 2 gün ərzində birinci günü 1,3 2 metrəli hovuzda, ikinci günümüz 3 metrə, 6 metrəli hovuzda olur bizim praktikalarımız ki, insanı dərinliyə tədricən, etap-etap, mərhələ-mərhələ öyrətmək üçün. Bu bizim kurs keçməyimizdir. Yəni o kursu keçdikdən sonra artıq beynəlxalq sertifikat alır. Yəni, biz beynəlxalq sertifikat veririk kurs keçdikdən sonra ki, mən 2 federasiya üzrə, 2 beynəlxalq federasiya, KMAS federasiyası və NDL federasiyası üzrə kurs direktoram. Kurs direktor divingdə, dalğıc işində ən yüksək pillədir, belə deyim. Mən artıq tək dalğıc yox, mən məsəl üçün Türkiyədə, Gürcüstanda dalğıc müəllimləri, instruktorlar. Digər xarici ölkələrdə siz artıq təlimçi kimi iştirak edirsiniz, tələbələrin, hətta təlimçi öyrədirsiniz. Bəli. Çox xoşdur ki, yəni ölkəmizdə bu cür peşəkar insanlar var, həmçinin dünya miqyasında da tanınırsınız. Bu 20 illik bir yoldur. Yəni, çox insan elə bilir ki, dünən sırağa günü 3 il, 5 ildir, xeyir. 2002-ci ildən Hərbi Dəniz Qüvvələrindən, yəni bizim bu Qarabağ döyüşlərində özlərini belə digər bizim döyüşçülər kimi, digər əsgərlərimiz kimi, yəni digər xüsusi təyinatlarımız kimi bizim Hərbi Dəniz Qüvvələrinin, bildiyiniz kimi bu, dəniz pişikləri, qara paltarlılar. Mən də hərbi xidmətimin 2 ilini onların etmişəm və mən dalğıc kariyeramı oradan başlamışam. Yəni 2 il hərbi xidmət və hərbi xidmətdən sonra 18 ildir dövlət neft şirkətində sənaye dalğıcı olaraq çalışıram. Yəni mən suyun altında qaynaq işləridir, kəsmə işləridir. Yəni bir sözlə həyatımız suyla bağlıdır deyə bilərik də yəni. Bəli, mənim bir sənətim var, yəni mən dalğıcam. Mənim ikinci bir sənətim yoxdur. Mən 15 gün SOCAR-ın, yəni belə deyək də, platformalarında suyun altında orada işləyirəm. Oradan çıxıb gəlir. Yenə də quruda da qala bilmirsiniz. Gəlirsiniz, hovuzda məşq edirsiniz. Mənim işim sudan ibarətdir və ona görə də bu yol biraz, bəlkə də yaşıma görə deyərəm ki, həqiqətən də bugünə qədər gəzdiyim ölkələrdə özüm yaşda kurs direktor görməmişəm. Məllim, təbii ki, indi bugün, sabah olacaq, yəni bir neçə gün biz diving haqda məlumat verəcəyik, irəliyən günlərdə də toxunarıq o mövzulara. İstərdim indi vaxt itirmədən başlayaq ki, yəni bura gələnlər, divingə gələnlər necə başlayırlar bu idman növünə məşğul olmağa. İlə hazırda biz görürük ki, yəni sizin komandanın üzvləri var burada. Bax, danışdığımız kimi
Kurs 5 gün olur. Ancak bizim tanıtım dalışı var, bir dəfəli dalış. Tanıtım dalışında insan yaxınlaşır. Yani üzməyi belə bacarmaq vacib deyil. Çünkü divingdə biz ümumiyyətcə əllərdən istifadə etmirik. Biz əllərdən ancaq işarələrlə suyun altında danışırıq. Bütün hərəkətlər paletlə olur, ayaqla. Ona görə üzməyə bacarmamaq. Yəni işarələr ayaqlarla göstərilir, belə düz baş. İşarələr əllər. Əllə göstərilir. Ayaqla üzürsən. Aha. Və ona görə də üzməyi bilmək ümumiyyətcə vacib deyil. Yəni ümumiyyətcə üzməyi bacarmayan bir adam problemsiz gəlib divingdə məşğul ola bilər. Yəni bəzi insanlarda ola bilər ki, qorxu olsun ki, mən düşərəm, üzə bilmirəm, problem yaranır. Yəni bu stereotiplərin hamısı, bu belə deyək də, bu fobiyaların hamısı qısa bir 15 dəqiqə ərzində artıq bunlar keçir gedir. Bizə bu yaxında, yəni son günlərdə bir xanım müraciət etmişdi. Yəni biz onu ilk olaraq bu sovuza saldıq. İnsan ayağının altındakı, o ayağı ki yerə dəymədi, çox panik bir vəziyyətə düşdü. Və hətta əyinini soyunub getmək istəyirdi ki, mən ona dedim ki, yox, sənə bu seçimin yoxdur, sən bu paltarı geyinmirsən, bura qədər gəlmirsənsə, davam edəcəksən və mənə güvən. Emir müəllimlə məşğul oldu və yarım saatdan sonra biz artıq o adamı sudan çıxarda bilmirdik. Yeri gəlmişkən, Emir müəllim. Salam əleyk. Məşqlər. Sualınız varsa buyurun. Sual, müəllim az öncə ətraflı izah elədi. Sadəcə məşqlər necə gedir, necə aparır? Məşqlər ilk öncə suya girməmişdən qabaq təhlükəsizlik qaydalarını izah edirik. Yəni əgər hansısa bir müəllim qeyd etdiyi kimi suya fobiyası varsa, bütün onu yani tam olarak psixoloji hazır edib sonra su mərhələsinə başlayırıq. Çünki birbaşa tanımadığımız bir insandır. Birbaşa suya salmaq o təhlükəli bir şeydir. Müəllim, ümumiyyətlə bir şey maraqlıdır. Bayaq siz özünüz də vurğuladınız. Yəqin ki yeni gələnlərdə hovuzların ölçüsü ilə bağlı fərqlər olur, düzdürmü? Bəli, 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 mütləq, mütləq. Çünki bizdə, yəni dediyim kimi, 1,3 metrə, 2 metrə, 3 metrə və 6 metrə. Biz artıq, biz necədə, bu uca profesional olan bir şeydir. Yəni, mən insan o kostümü geyindi, onunla 3 dəqiqə danışandan sonra mən artıq deyirəm ki, bunu 3-ə, 1-ə və yaxud 6-ya, hara bu insanı salmaq olar suya. Və əgər insan özündə bir qorxu varsa, özü deyir ki, mən qorxuram sudan. Nə vaxtsa boğulmuşam, yəni nəsə bir stres yaşamışam, sudan qorxuram, okey. Biz o insanı götürürük 1,3 metrə ilə hovuza. Halbuki proqram üzrə, belə deyim, dərs vaxtı 1 saat, saat yarımdırsa, biz lazım olduqda 3 saat da vaxt itiririk. Yəni ki, vaxt daha çox keçsin, amma öyrənmək istəyən, yəni təhlükəsiz. Təhlükəsiz olsun və o insanın, belə deyim də, əgər bir insan bu soyuq gündə haradansa gəlibsə bura, yəni, əziyyət çəkib gəlib, bəli, müəyyən bir miqdarda pul ödüyüb, gəlib artıq bu paltarları geyinib, bu suyun qurağındadır və hansısa bir xırda problemə görə onun o istədiyi, bunun bir arzusudur da, bunu istəmək istəyir, eləmək istəyir və biz də maksimum çalışırıq ki, hələ bugünkü günə qədər, belə deyim də, fəxrlə, qürurla deyə bilərik ki, bir dəfə də olmayıb ki, kimsə yarımçıq geçsin. Gəlib həvəssiz. Bəli, yəni elə bir şey olmuyor. Biz lazım olsa 3 saatda vaxt itiririk, ancaq ki o insanı yenə də istədiyinə. Mən həmişə deyirəm ki, главное, что было желание, əsas istək olsun. İstək olandan sonra olmayan şeyləri, bilmədiklərini mən sizə öyrədəcəm. Müəllim, ümumiyyətlə bəs yazılmaq istəyənlər necə sizi tapa bilərlər, necə gələ bilərlər, müraciət edə bilərlər? Biz belə deyək də, biz bütün payız, qış, yaz dövrünü su idman saranda çalışırıq. 3 ay, 4 ay yayı biz artıq dənizdə oluruq. Biz orada dənizdə dalış edirik. No, yenə də bizim neçə illərdir, yəni bir ünvanda. Sosial şəbəkələrdə yəqin tapa bilərlər. Bakudivers olaraq, yəni Bakudivers. İnstagramda, Facebookda yazsınlar. Facebook, bəli, bu səhifələrimiz var. Səhifələrdə daha ətraflı paylaşımlar edirik, bəli, məlumatlar edirik. Başqa dənizlərdə, başqa ölkələrdə bizim gördüyümüz işlərdən səhifədə paylaşırıq. Bəli, Azərbaycan bayrağını dünyanın bir çox dənizlərində, yəni hər yerdə dalğalandırmışıq. Təbii, bu da qürur vericidir. Biz çalışırıq hər yerdə hara getsək, baxmayaraq ki, bizdə ölkədə Sualtı İdman Federasiyası olmasa da, məsəl üçün də dəniz turizmimiz həqiqətən də yox bir vəziyyətdə olmağına baxmayaraq, biz amma istəyirik dünya göstərək ki, biz də varıq. Azərbaycanda da dalğıcılar var və biz də
nə bacardığımızı belə deyək, özümüzü göstəririk ki, yəni biz az da olsaq, burada say fərqi ilə deyil, yəni kaçdıva. Keyfiyyət baxımından biz göstəririk ki, biz az da olsaq, amma biz də varıq. Hər qor təyə görürsünüz. Sizə təşəkkürümü bildirirəm, Əsəvər müəllim. Bizə ayrılan bu günlük vaxt çox təəssüflər olsun ki, başa çatır. Bəli, bizdən bu günlük çatdıracaqlar bu qədər, lakin izləyicilərimizin diqqətinə çatdıram ki, növbəti günlərdə də həftə ərzində biz diving haqda, dalğıcılıq haqda sizlərə məlumat verəcəyik, qaydalarla tanış edəcəyik sizi, geyim dəstərindən, təbii ki, Əsəvər müəllimdən bir yerdə. Bugünlük isə bizdən çatdıracaqlar bu qədər, növbəti günlərdə görüşmək ümidi ilə hələlik.